Mən tort işini heç kəsdən öyrənməmişəm. Nə heç bir müəllim yanına, nə də heç bir kursa getməmişəm. Gedək 10 il əvvələ, gecə-gündüz səhərdən axşama qədər bütün günü şirniyyatla bağlı videolara baxırdım. Biskvitlərin bişirilməsi, kremlərin düzəldilməsi, tortların sıvanması, gecəm gündüzüm yox idi. Hər kəs kinolara baxanda mən belə videolara baxırdım. Çünki çox sevirdim və öyrəndiyim bəzi şeyləri bəzən bişirirdim, həyata keçirirdim. Alına bilməyəndə isə bir kənara yazırdım ki, bunlar bəlkə də nə vaxtsa mənə lazım olar. Bişirdiyim yeməkləri, desertləri bəzəyib WhatsApp saytında paylaşırdım. Hər kəs əl qabiliyyətimi çox bəyənirdi. İlk dəfə ən yaxın rəfiqəm yazdı ki, uşaqların ad günüdür və istəyirəm tortu sən bişirəsən və bizə 5 kilo tort bişir. Ümumiyyətlə 2 biskvitin nə qədər tort etməsi, neçə kilo gəlməsi, nə qədər krem getməsi, bu haqda heç bir məlumatım yox idi. Çünki heç vaxt tərəzi ilə işləməmişdim. Hər şeyi gözə yarı edirdim. Bunun gəlməsini amma yox da demədim. Düşündüm ki, bəlkə də bu nəsə bir təkandır. İlk işimdə o qədər uğursuzluqlar oldu ki, həmişə yaxşı alınan biskvitlərimin köpü yatdı, mikserim əlimdə yandı, duxovka işləmədi, gedib qonşudan duxovka aldım. Amma bu qədər olumsuzluqlara rəğmən mən yenə də həmən tort etdim və göndərdim. Telefon əlimdə, cavabını gözləyə-gözləyə. O qədər bəyənilmişdi ki, düzdür, mən həmən torta indi baxanda mənim gülməyim gəlir. Çünki səliqəsiz taxan şokoladlar, nə bilim səliqəsiz yazılan uşaq adları, amma o tortum həmən məclisdə olan 20-yə yaxın insan tərəfindən yekdilliklə çox bəyənilmişdi. Ondan sonra başladılar artıq mənə inanmağa ətrafımda. Bacılarım mənə çox dəstək oldu. Ümumiyyətlə bu işdə mənə ailəm çox dəstək olub. Et alınacaq, yəni əlivin dadı var, demək ki, o da yaxşı alınacaq. Ondan sonra ikinci sifarişimi anam hədiyyə apardı. Anam da tərəddüdlə apardı, çünki yeni başlamışdım. Ondan gələn zəng ki, məhkəmə işçiləri tortumu çox bəyəndilər. Həmən tortu heç yadımdan çıxmır. Üstünü zefirlərlə bəzəmişdim. Mamam deyir, zefirləri belə o qədər bəyəndilər ki, yəni dedilər, bundan biz yenə istəyirik. Aha, artıq işimiz alınır. Daha ondan sonra gedən məclislərdə tortlar, oradan gələn sifarişlər və belə daha da yaxşı etməyə başladım. Bir də tortların sıvanmasında yoldaşımın mənə köməyi çox olub. Çünki o malyal işini bilirdi və tortların sıvanmasında ilk başlarda mənə ilk yardımları çox edib. Hər kəs tərəfindən bəyənilən tortlarım. Düzdür, mən görünüşlərini çox bəyənməsəm də, amma hər yerə gedən tortlarımın dadı çox bəyənilirdi. Və belə sifarişlərin artması demək olar ki, özümü gəlişdirməyə mənə kömək etdi. Və daha da çox videolara baxa-baxa, araşdıra və mən bu işimi biraz belə yaxşı etməyə başladım. Bu günləri mən artıq mənə xəyal kimi görünən işimin arxasınca gedirəm. Kurslara gedirəm, master klasslara qoşuluram. Ümumiyyətlə şirniyyat, desertlər haqqında biliklərimi artırıram və bu işi daha da davam etmək istəyirəm. Yəni xanımlar, heç vaxt deməyin ki, bu iş heç vaxt ola bilməz. Çünki siz Allahın işini bilmirsiniz. Sizə xəyal görsənən, alınmayan bir şeyləri Allah sizə elə durduq yerdə qismət edə bilər ki, özünüz də mat-məəttəl qalarsınız. Necə ki, bu günləri mən xəyal kimi mənə görsənən hər şeyi mən bu günləri yaşayıram. Bunları sizinlə bölüşmək istədim. Bugün isə məndən bu qədər. Səhifəmə abunə olub, bəyənib və rəy yazmağı unutmayın. Hələlik.